Qara PR kampaniyasının önündə hələ də Fransa gedir. Ancaq Paris artıq PR-da da kifayətlənmir. Fransızlar Ermənistanla silah əməkdaşlığı haqqında anlaşma əldə etdilər. Mütəxəssislərə görə İrəvan bu məsələdə iki məqsəd güdə bilər. Birincisi, daxili təbliğat, ikincisi, tədricən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bütün sazişlərindən çıxmaq fürsəti. Rusiya mediası isə açıq şəkildə bildirir ki, Fransanın qarşı tərəfə verəcəyi yeni hərbi sistemlər tək Azərbaycanı deyil, həm də Şimal dövlətinə ciddi şəkildə təhdid edir. Qərb gözəl bilir ki, belə bir sövdələşmə sülhə və təhlükəsizliyə deyil, Cənubi Qafqazda birbaşa hərbi eskalasiya riskini artırmağa, yeni müharibə ocağı yaratmağa xidmət edir. Düzdür, fransızlar vaxtından əvvəl ajiyataj doğurmamaq üçün iddia edirlər ki, Ermənistana veriləcək silahlar müdafiə xarakterlidir və yalnız hərbi təcavüz zamanı mülki əhalini müdafiə etmək məqsədi ilə istifadə olunacaq. Amma özünü hamıdan ağıllı hesab edən həm Macron, həm də bir daha deyirik, qoca qərb bilməlidir ki, heç kim çörəyi qulağına aparmır. Sizin şirin nağıllarınıza zamanında inanan Afrika ölkələri bugün də həmin nağılların əziyyətini, ağrısını çəkirlər. Odur ki, bizə keçməz Macron. Bir qədər öncə dediyimiz kimi, Fransanın məhz Ermənistandan yararlanmaqla Qafqaz regionunda oyun ssenariləri qurması artıq reallıqdır, faktdır. Üstəlik, neçə gündür ki, ermənilər Moskva ilə hələ 2021-ci ildə imzaladıqları və güya ödəniş etdikləri silahları Ermənistana təhvil verməyi tələb edir. Niyə məhz indi Paşinyan? Göründüyü kimi, iki güc mərkəzi Cənubi Qafqazda möhkəmlənmək üçün ciddi səylər göstərir. Ermənistan isə ənənəvi müttəfiqinin maraqlarını Fransaya satmaqla yeni gündəm formalaşdırmağa çalışır. Parisdə qurulan sıx təmaslar isə hayların Azərbaycanla gələcək təmaslar və danışıqlar prosesində artıq Rusiya deyil, məhz Fransanın dəst xəttini əsas götürəcəyindən xəbər verir.